Prezident İlham Əliyev Cəbrayılda səfərdə olub, Cəbrayıl sakinləri ilə açıq havada görüş keçirib və bu görüşdə dünyanın super gücü Amerika Birləşmiş Ştatlarına qarşı çox ağır sözlər işlədibdi, topa tutub, yıxıb sürüyübdü. Sözün həqiqi mənasında sözdə də olsa ABŞ-ı yıxıb sürüyübdü. İndi olduğu kimi videoya baxacaqsınız çıxışına və bildirir ki, ABŞ-ın 60 millət vəkili Azərbaycana qarşı sanksiya çağırışını edibdi. Bu ikiyüzlülükdür. Nə baş verir ölkəmizə, Azərbaycana, daha doğrusu Azərbaycan hakimiyyətinə və tək hakimiyyətlə kifayətlənmək lazım deyil, bunu məhdudlaşdırmaq lazım deyil. Azərbaycan hələ dövlətinin özünə böyük bir sanksiya gələ bilər, amma İlham Əliyev bildirir ki, biz yenə də dustaqları həbsxanada saxlayacağıq və Ermənistana müharibəyə başlaya bilərik. Sözlərindən bu ifadə olunur. Bax mənə. Xahiş edirəm ki, videonu bəyənin, paylaşın, daha çox insan izləsin. Çünki bu izahı, bu videoları ASTV-si, İctimai Televiziyası tamam başqa şey göstərir. İlham Əliyevin yalan danışma hissəsini isə elə olduğu kimi saxlayır, izah etmir. Mən isə izah edəcəm, söhbət nədən gedir. Azad Söz kanalına abunə deyilsinizsə, abunə olun ki, sizdən gizlədilən gerçəklərdən vaxtında xəbərdar olasınız. Sözün açığı, İlham Əliyevin dediklərinin bəzi hissələrinə haqq qazandırıram mən. Bəli, ABŞ, Qərbi Avropa ölkələri yeri gələndə öz maraqları üçün istifadə eləyib, amma bu dəfə məsələ tamam başqadır. O maraqlardan söhbət getmir, İlham Əliyev Azərbaycan xalqını alladır. ABŞ yeni super güc düşməni adıyla. Bugün səhər məlumat verildi. Amerika Kongresinin 60 erməni pərəst kongresmeni Azərbaycana növbəti deməli sanksiyalar tətbiq etmək üçün Amerika hökumətinə müraciət etmişdir. Səbirli olun. Deməli, söhbət nədən gedir? ABŞ-ın 58 kongresmeni, ABŞ-ın dövlət katibi Blinkeni İlham Əliyevə təzyiq göstərməyə çağırıbdı. Bəs niyə? İndi İlham Əliyevin söyləyəcəkləri səbəbi iləmi, yoxsa başqa səbəbdir? ABŞ-ın 58 millət vəkili oktyabrın 13-də dövlət katibi Antony Blinkeni gələn ay Bakıda keçiriləcək COP29 iqlim konfransı ərəfəsində insan haqlarının müdafiəsi və bütün siyasi məhbusların azad edilməsi üçün Azərbaycan prezidenti İlham Əliyevə təzyiq göstərməyə çağırıbdı. Reuters agentliyi yazır ki, onu senatordur, 48 isə nümayəndələr palatası üzrə olmaqla qrup Blinkenə Azərbaycana bütün siyasi məhbusların azad edilməsi üçün hiss olunacaq tədbirlərin görülməsi və Ermənistana qarşı provokativ bəyanatların verilməsindən dayandırılması üçün təzyiq göstərilməsinə çağırış edibdir. Əsas məsələ həbs etdiklərin günahsız insanları həbsdən azad elə və azadlıqlar ver, insan haqlarını ölkədə tapdalama. Xaricdə öz tənqidçilərini, mühacirləri öldürtməyə çalışma. Və bu, Vidadi İskəndərlinin öldürülməsi hələ təzə istidir. Bu, böyük skandallara, böyük sanksiyalara gətirib çıxaracaqdır. Qərarlar hələ qabaqdadır. Gözləyin nələr olacaqdır. Vidadi İskəndərlinin öldürülməsi çox böyük səhv addımdır. Hələ də İlham Əliyev ikinci bir mühacirin öldürülməsi hazırlığını görür. Bu haqda başqa bir videoda danışacağım sizə. Qulaq asın, İlham Əliyev nə deyib? Bax, mənə bugün səhər məlumat verildi. Amerika Kongresinin 60 erməni pərəst kongresmeni Azərbaycana növbəti deməli sanksiyalar tətbiq etmək üçün Amerika hökumətinə müraciət etmişdir. Səhər vərəqlədim mən o müraciəti. Çirkin bir müraciətdir. Bizim iradəmizə təsir edə bilməz, ancaq bu nəyi göstərir? Ki, bizə qarşı olan düşmənçilik siyasəti dayanmır. Və o müraciətə baxdıqda mən təxmin etdim ki, bunun müəllifi də, ünvanı da birdir. Çünki bunun ünvanı Amerika Dövlət Departamentinin dövlət katibidir.
Amma məndə bir zərrə qədər şübhə yoxdur ki, bu müraciət Amerika Dövlət Departamentində də yazılıb. Yəni özləri özlərinə məktub yazırlar bizi hədələmək üçün. Bizi ittiham etmək üçün. Axı biz nə eləmişik? Biz öz doğma torpaqlarımızı azad eləmişik. Və burada erməni yaşayır? Yox. Nə əlaqəsi var ki? Baxın, mən sənədin çıxarışını oxudum ki, Dövlət Departament bu kongresmenlərin ABŞ-ın marağını deməyim, dediyi sözləri deyim, çünki marağının içərisi qarışıqdır. Sözün açıq deyim, baxmayaraq ABŞ-dır, mən bəzən deyirlər ki, bunlar ABŞ işləyir, nə bir mənə işləyir. Bəli, mən də qəbul edirəm ki, ABŞ yeri gələndə İlham Əliyevin deyəcəyi kimi, yeri gələndə öz maraqlarından istifadə edir və İlham Əliyev özü etiraf edir ki, bizi istifadə ediblər. Alət kimi İlham Əliyevi istifadə edib, indi lazım olanda başqa sözlər deyirlər ABŞ. Bu da öz yerindədir. Əziz həmvətənlərim, amma ABŞ-ın dediyi odur ki, sən insan haqlarını boğma. Tutmusan, həbs eləmirsən bu qədər adamları. Yaxşı deyək ki, ABŞ bundan istifadə eləyir. Öz marağı üçün. Sən o marağı niyə ona verirsən? Sən bizi öldürtməyə niyə çalışırsan? Sən günahsız insanları niyə həbs eləyirsən? Bu sənin daxili işin deyil. Lap daxili işindir. Bunu sən həbs etməsən, nə olur, dünya dağılacaqdır. Bizi öldürtməyə çalışmasan, mühacirləri hücumlar təşkil etməsən, dünya dağılacaqdır. Hakimiyyətin əldən gedir. Nədir, bu repressiyanı dayandır. Dayandır ki, heç ABŞ-ın, olsunun, bulsunun əlində bir fakt olmasın, bir bəhanə də olmasın sənə deməyə. Sən özün şərait yaradırsan, xalqını əzməklə şərait yaradırsan. Siz bu Cəbrayılın sakinləri başqa yerlərdə bütün Azərbaycan kəndlərini bax bu günə qoyurlar. Bizə qarşı 92. İndi başqa çıxışının başqa hissəsində sizə təqdim eləyəcəm. Başqa bir yalan danışır və manipulyasiya edir. İlham Əliyev xalqı aldatmağa çalışır. Dediyim kimi bu bəhanələri qərbin əlinə sən vermə. Ölkəndə azadlıqlar yarat. Oğurlama, talanma, rüşvət, korrupsiya bunları yığışdır. Kimsə də sənə bir söz deyə bilməsin. Və İlham Əliyev qayıdır 92-ci ildə Azərbaycana ABŞ sanksiya tətbiq edirdi. Baxın, indi burada yıxıb sürüyür ABŞ-ı. İndi ABŞ-ın Azərbaycandakı səfirliyi yəqin ki, bunu məndən qabaq izləyibdi. Və özləri də görür ki, son illərdə heç İlham Əliyevin dilindən ABŞ-a qarşı belə sərt ittihamlar olmayıbdır. Bundan sonra ölkəmizi nələr gözləyir, nələr olacaq ABŞ-la Azərbaycan arasında. Hələ Fransada Vidadi İskəndərlinin öldürülməsinə sanki İlham Əliyev bir haqq qazandırır ki, bəli, biz bunun acığını çıxırıq. Sizin ölkənizdə öz vətəndaşımızı öldürmüşük. 2-ci ildə Amerika sanksiya tətbiq etmişdir. O vaxt ki, torpaqlarımız əldən gedirdi. Sanksiyalar sonra 2001-ci ildə aradan qaldırıldı. Nə üçün? Çünki Əfqanistandakı onların işğalçılıq fəaliyyəti başlamışdır. İşğalçılıq müharibəsi başlamışdır və bizə ehtiyacları var idi. Nə qədər ki, Əfqanistanda onlar qalmışlar, hər il bu sanksiyalar Amerika prezidenti tərəfindən yəni qaldırılırdı. Onlar ki, Əfqanistandan qaçdılar, bütün dünyanın gözü qarşısında. Bu sanksiyalar yenidən bizə qarşı tətbiq edildi. Bu nankörluğun dərəcəsi var, yoxsa yox? İlham Əliyev ABŞ-ı nankör adlandırır. ABŞ da elə sözdən başqa bir şey də eləmir. Ona görə də İlham Əliyev rahatcasına istədiyini eləyir və deyir ki, bizim iradəmizə heç kəs təsir edə bilməz. Bəli, heç bir xarici ölkə elə danışmaqdan başqa bir şey eləmir. İlham Əliyevin iradəsinə bir təsir göstərə bilmir. Elə deyirsə, eləsinlər də. İlham Əliyev kimi onlar da yalnız elə bəzən boş-boş danışırlar, boş-boş təhdid edirlər ki, sanksiya tətbiq edərik. Yəni, biz sizə lazım olanda sən bu sanksiyaları aradan qaldırırsan, biz sizə lazım olmayanda yenidən bərpa edirsən, nə üçün? Bax, buna görə, bax, bu binaya görə. Bunun kimi bütün bölgələrdə inşa etdiyimiz, bərpa etdiyimiz keçmiş köçkünlərimizin yaşayış yerlərinə görə.
Bax, onların gözü bunu götürmür. Yalandır. Özünüz də bilirsiniz ki, yalandır. ABŞ-ın dedikləri odur ki, sən ölkədə insan haqlarını qoru, günahsız insanları həbsdən azad elə və Ermənistana müharibə edərəm, savaş açacağam, tutacağam, Zəngəzuru alacağam, bu çağırışları etmə. Bax, mən oxudum. Səbəb budur. Dəyərli dostlar, İlham Əliyev deyir 92-ci ildə, diqqətlə qulaq asın, 92-ci ildə ABŞ Azərbaycana sanksiya tətbiq etmişdi, yalnız 2001-ci ildə götürdü. Sanki yəni Azərbaycan müharibə edirdi deyə ona sanksiya tətbiq etmişdi. Yalan. Xalq bunu bilmir ki, söhbət nədən gedir. Xüsusən orada oturan cəbrallar heç bilmir ki, o sıravı avam insanlar heç bilmir ki, söhbət nədən gedir. Qulaq asırlar, deyirlər ki, İlham Əliyev danışır, prezident də, prezident yalan danışmaz və nə, düzdür, yalan danışmaz, amma yalan danışır, xalqın bilməməsindən istifadə edir. Sovet imperiyası dağıldıqdan sonra keçmiş Sovet ölkələrinin bəzilərində ABŞ-ın sanksiyası deyil idi. Sadəcə yardım, onlara yardım ayırmasını qadağan etmişdi. Yardım etməmək. Yəni, sanksiya, bu sanksiya bəlkə də qəbul oluna bilər, bəlkə də yox. Mən sənə borçluyam, sənə yardım eləyim, hə? Maliyyə yardım eləyim. Deyir, qərar qəbul eləyiblər ki, yardım etməyəcəklər. O da ki, Azərbaycana deyil idi. Azərbaycan da var idi, Ermənistan da var idi, Gürcistan da var idi, Ukrayna da var idi. Jackson-Vennik adlanan belə bir qanunluydu və bu hələ Sovetin dövründə 74-cü ildə səhv etmirəmsə qəbul olunmuş bir qanunluydu. Sovet dağılandan sonra bu ölkələrdə bu tətbiq edildi. İlham Əliyev özü də qeyd edir ki, bu sanksiya 2001-ci ildə Azərbaycandan götürüldü. 2003-cü ildə Azərbaycandan hətta da sonra 2003-cü ildə Gürcistandan götürülübdü. 2004-cü ildə Ermənistandan götürülüb Azərbaycandan 3 il sonra. 2005-ci ildə Ukraynanın üzərindən götürülübdü. Yəni, bu ölkələrdə də var idi o tədbir, o. Azərbaycan xalqının bilməməzliyindən istifadə eləyib. İlham Əliyev elə deyir ki, güya Azərbaycan o vaxt müharibə aparırdı deyə ABŞ Azərbaycana sanksiya tətbiq etmişdi. Xeyirlə deyil. Doğruları bilin. Azad Söz kanalını izləyin. Bu günü götürmür. Bu anti-Azərbaycan qüvvələr üçün bugünkü gün yas günüdür, matəm günüdür. Ki necə ola bilər bizim icazəmiz olmadan Azərbaycan öz hüququnu bərpa etdi. Heç kimdən soruşmadan, heç kimdən qorxmadan, heç kimi saymadan, öz gücü hesabına, öz evlatlarının fədakarlığı hesabına bunu bizə bağışlaya bilmirlər. Xalqın vətənpərvərlik hisslərindən istifadə eləyib məsələni başqa yola, başqa səmtə yozur. Belə deyil. Sən öz vətəndaşına bizə qarşı hücumlar edib və bizi də bu ölkələrin güya ABŞ-ın yanında görürsən. Güya ABŞ-dan maliyyələşən indi az sonra deyəcəkdi, təşkilatlar, nə bilim, insanlar kimi qəbul edirsən və öz vətəndaşını özündən küstürürsən. Uzaqlaşdırırsan, qaçqın salırsan. Dünən bir jurnalist İsveçrədə çağırış etdi ki, İlham Əliyev mühacirlərə qarşı bu terroru dayandırın, onları Bakıya dəvət edin, onlarla barışın. Bir ölkədə bir barış olmalıdır. Və sən böyüksənsə, özünü böyük hesab edirsənsə, dövlət, hakimiyyət, hökumət hesab edirsənsə, sən necə vətəndaşlar, fərdlərik biz. Bizi düşmən çıxardırsan, elan edirsən, qisas alırsan və barışmırsan. Ölkədə barış yaratmırsan. Günahsız insanlar həbs olunur. Qulaq asın davamına. Və bugün Azərbaycana Amerikada sanksiya tətbiq edilib. Ondan sonra da deyirlər ki, gəlin dostluğumuzu möhkəmləndirir. Hansı dostluqdan söhbət gedə bilər? Bizim dostumuz odur ki, bu günə sevinir. Mən bunu demişəm bir neçə gün bundan əvvəl. Bu günə məyus olan və bu günü qəbul etməyən bizim dostumuz heç vaxt ola bilməz. Və bunu Azərbaycan xalqı bilməlidir. Və açıq demək lazımdır. Yəni, diplomatik
dillə qoy diplomatlar danışsın. Mən Azərbaycan xalqına həmişə həqiqətləri demişəm bütün dövrlərdə. Yalan. Və bu gündə həqiqət bundan ibarətdir. Ancaq öz gücümüzə biz arxalanmalıyıq və heç bir vədlərə, heç bir şirin... Dostlar, çox maraqlıdır. Mən bilmirəm, siz başa düşün insan xasiyyətini. Yəni, adam yalan danışır və dərhal yalanının arxasında deyir ki, mən doğru danışıram, düz günlük bundan ibarətdir. Bu, nətər olan bir şeydir, mən şəxsən anlamıram. Yəni, ən azından bu sonrakı cümləni işlətmərəm də, mən yalan danışmıram. Yalan danışır və sonra deyir ki, mən yalan danışmıram, düzgünlük budur. O cümləni işlətmədə barı. Din sözlərə, yalan ifadələrə aldanmamalıyıq. Xüsusilə gənc nəsili mən nəzərdə tuturam. Çünki bugün anti-Azərbaycan qüvvələrin əsas hədəfi gənc nəsillərin şuurudur. Ona təsir etməyə çalışırlar. Ona görə Azərbaycana qarşı olmazın yalanlarını uydururlar, tirajlayırlar öz mətbuatlarında, öz dırnaqarası qeyri-hökumət təşkilatlarında. Müxtəlif anti-Azərbaycan mövqeyində olan ünsürləri bugünə qədər də maneələşdirirlər Azərbaycanda. Müxtəlif QXT-lər adı altında, hansısa ictimai qurumlar adı altında. Yəni, gənc nəslin şuuruna təsir etsələr, demək olar ki, Azərbaycan gələcəyinə təsir edəcək. Bax, yəni, məni də Azad Söz kanalı, yalnız mən öz adımdan danışa bilərəm, nə ABŞ maliyyələşdirir, nə yəni, bunun ittiham etdiyi, iddia etdiyi təşkilatlar, ölkələr maliyyələşdirir. Onlarla sözün açığı, onlarla əməkdaşlıq edəndə asıllığın olur. Asıllığın olur. Mən asıllığı heç kəsdən qəbul etmirəm, etmərəm də. Və Azərbaycan naminə hər şeyin üstündən keçərəm mən. Başqa dövlət, pul və s. Mən elə pul alsam, elə öz dövlətimdən alaram. Öz dövlətimdən pul almağı başqa dövlətdən pul almaqdan daha üstün hesab edərəm. Amma dövlətimdən də, yəni yaltaqlıqdan və s. deyil. Yəni, demək istədim odur ki, elə mən pul almış olsaydım, özümünkindən alardım da, başqalarından niyə alırdım? Kiminsə marağına xidmət etmək üçün. Və məni də bunlardan biri edir. Adım, indi mən sizə başqa videoda göstərəcəm. Vidadi İskəndərlinin 10 sentyabrda haqqında Azərbaycanın Dövlət qəzeti nə yazılar yazıbdı? Vidadi İskəndərli 19 gün sonra bıçaqlanıb öldürülür. Və Vidadi İskəndərlidən sonra o yazıda Vidadi İskəndərlidən adından sonra mənim adım çəkilir və mən də bunların hədəfində öldürmək istədikləri adam siyasındayım. Mən o qəzetin yazısını sizə təqdim edəcəm. Bu bir işarədir ki, məni öldürməyə çalışırlar və mən dediyim kimi, mən Avropada yalnız ölməmək üçün, həbs olmamaq üçün bura gəlmişəm. Mən könül istərdi ki, Azərbaycanda yaşayayım. Əgər bu imkanlar varsa və mən Azərbaycanda həbs olunmaramsa, öldürülmərdimsə, mənim burada nə işim var idi? Mənim Avropaya nə işim var idi? Və yaxud da Azərbaycan yox, Türkiyə. Türkiyədə yaşamaq istəyərdim mən. Azərbaycan imkan verilmirdisə. Dini dinimdən hər tərəfində əzan səsi eşidilir, doğma səs, türk dili, canı canımdan olan insanlarla bərabər yaşayardım. Amma bilirəm ki, orada da mənim can təhlükəsizliyim var, güvənliyim yoxdur. Və bu ölkələrdə məcburiyyətdən yaşayıram mən. Yoxsa vurulmamışam, nə də ki, Azərbaycana satqınlığından deyil. Burada yaşayan insanlar da hamısı elə bu səbəbdən gəlirlər. Onlar Azərbaycanı sevmirlər deyə gəlməyiblər. Fransa dolubdur. Fransanın hər tərəfi Azərbaycanlıdır. Deyirəm, Nant şəhərində Salyan məhlələri var. Yəni, hələ Azərbaycan yoxa Salyanlılar tökülüşübdür. Hər tərəfi Salyanlıdır. Bizi məcburiyyətdən ölkədən didərgin salıblar. Qulaq asın İlham Əliyevin son çıxışına. Heç vaxt gənclər unutmasın. Bu dağıntılar bir müddətdən sonra təbii ki,
söküləcək, bunların yerində yeni binalar inşa ediləcək. Ancaq bu mənzərə heç vaxt bizim yadımızdan çıxmamalıdır. Çünki təkcə Ermənistan günahkar deyil bu işlərdə. Əlbəttə, Ermənistan əsas günahkardır. Amma o günahı bölüşən onların arxasında o vaxt duranlardır, bugün duranlardır. Bugün Ermənistanı silahlandıran qərb ölkələri, görəsən, nə fikirləşirlər? Hesab edirlər ki, biz buna göz yumacağıq. Yoxsa ki, biz gözləyəcəyik ki, bax, bu binalarda bugünə düşsün. Xeyr, gözləməyəcəyik. Heç kim bizi çəkindirə bilməz. Biz öz gələcək inkişafımızı, təhlükəsiz həyatımızı təmin etməliyik və təmin edəcəyik. Ermənistana da mən, bax, burada dağıntılar arasında xəbərdarlıq edirəm. Dayandırın bu təhlükəli oyunları. Bir tərəfdən sülhdən danışırlar, yalan palan şeylər danışırlar. Digər tərəfdən geniş miqyaslı silahlanma gedir. Silahları da kim verir onlara? Fransa və onun kimi anti-Azərbaycan ölkələr. Niyə silahları verir? Mən keçən dəfə bu çıxışımda dedim, İlham Əliyev Ermənistanı işğaldan danışır, ritorikasında bundan istifadə edir, Zəngəzura gedəcəyi, girəcəyi. Yəni, bu çıxışları edir, bunları etmir, ha? Yəni, Zəngəzura girməyib, döyüşlər yoxdur, müharibə aparmır, amma bunu sözündə deyir. Bunu sözdə demə də, edənsənsə edəydin də, birbaşa edəydin. Etmirsənsə, bunları deyirsən və deməklə də başqalarının, Fransanın, ABŞ-ın əlinə imkan verirsən ki, Ermənistanı silahlandırır. Ermənistan ona görə silahlandırır ki, eşidirlər və deyirlər ki, ay Fransa, ay ABŞ, Azərbaycan prezidenti, Ali Başkomandanı deyir ki, biz Ermənistana girəcəyik. Qorxudur. Və bunun bu planı var. Onlar da silahlandırırlar. Yəni, bu səhvi kim eləyir? Azərbaycan prezidenti çıxışlar etməli deyil belə çıxışlar. Edəcəksənsə, et də. Və o silahlar nə üçün onlara verilir? Pulsuz. Hani yenə də, bax, bizim şəhər kəndlərimizi bu vəziyyətə salmaq üçün. Elə deyil. Müdafiə üçün verirlər. Onların da Azərbaycana hücum etmək planı yoxdur. Gerçəyini danışaq. Düşməni gerçəyini danışaq. İlham Əliyev bu çıxışları etməsəydi, müharibə hazırlığı, çıxışları, onlara silahlar verilməzdi. Və yaxud da veriləndə sənin ağzının sözü kəsərli olardı. Nə qədər çalışsalar da heç nə alınmayacaq. Ancaq bugün Cənubi Qafqazı rahat buraxsınlar, əl çəksinlər, getsinlər öz işləri ilə məşğul olsunlar, öz problemləri ilə məşğul olsunlar, öz qanlı keçmişini yusunlar, öz günahlarını yumağa çalışsınlar. Bugün əzab verdikləri yüz minlərlə insanın müstəqilliyini bərpa etsinlər. Müstəmləkəçilik siyasətinə son qoysunlar. Xalqları əzməsinlər. Hər yerə burunlarını soxmasınlar. Nəyi nəzərə tutur? Həmçinin onu da nəzərə tuturmu ki, İsrail qonşu ölkələrinə, Livana, Fələstinə hücumlar edir, insanlar ölür. Bunu da mı nəzərə tutur? ABŞ İsrailə dəstək verir. Bunu da mı nəzərə tutur mu? Nəzərə tutursa dilə gətirir mi? Yox, Azərbaycanla İsrail arasında, daha doğrusu Azərbaycan hakimiyyəti ilə İsrail arasında geniş bir müttəfiqlik var və Azərbaycan İsraili neftlə təmin eləyir. Bunu dilinə gətirə bilməz. Əlbəttə ki, dilinə gətirə bilməz. Görək, nə olacaq? Məsələ, hansı istiqamətə gedir? Azərbaycanda nələr gözləyir?